close till I get up. Time is barely on our side. I don't wanna waste what's left. The storms we Hamıya salamlar dostlar və bugünkü qonağımız Kenny və Johnny-dir. Bu günlər yenə sizin qarşınızda qeyri-adi bir video ilə çıxdıq. Və video keçmədən qabaq bildirmək istəyirəm ki, Sushi Az səhifəsinə öz təşəkkürlərimizi bildiririk. Əlaqə telefonu və Instagram səhifəsi videonun altındadır. Bir də ki, girib buradan Instagram səhifəsinə abunə ola bilərsiniz. Və keçək videomuza. Bugün gördüyünüz kimi çox çeşiddə, yəni ki, sushilərimiz var. Bunun adı nə idi? Kaliforniya, nə bilim, eta. Belə bir çox yaxşı bir sushilərimiz var. Sizə də məsləhət görürəm ki, Sushi Az səhifəsindən, yəni ki, sifariş edib ləzzətin dadına baxa bilərsiniz bir sözlə. Boş gəlin başlayaq. Bildirmək istəyirəm ki, dostlar, həyatımın birinci səfəri üçün sushinin dadına baxacağam. Kənan ama baxıbdır Kenya. Bir de, mən də baxıb, bir de. 5-ci sinifdə baxmışam. İndi bu yadımda deyir, ama... Üstündən 15-i keçir, hesab edin. Gəl çubuqları qırın, daha rahat olsun da. Mən də baxsın. Və Hale həmşəş kimi yanımızdadır. Onun Hale'ı mənim kovam, yəni. Mümkünsüz bir şey. Bu da şey etsin, bomboş stəkanı var ya. Davayız, başlayaq. Gördüyünüz kimi soslarımız da var. Geçək bunu. Sosun adı nə idi? Wasabi. Wasabi. Dünyanın ən acı yəni ki sosu deyilənə görə. Bu gün artıq adına baxacaq. Bu bilinmir, pomidor kebabına oxşuyur, nəsə. Bu da ki, nar şərabdır, nədirsə, belə bir şeydir də. Boşum dostlar, yəni belə pismasa birincə var suşun yerəm. Yəni, baxıb gülmüyüm. Nəsə, başlayaq. Amma wasabi siz yiyəmirəm. Yaxşı. Yaxşı. Gəlin birincədən başlayaq. Hə? Sönsüz. Sizdən standartdan başlayaq, bax ondan. Davay gör. Bəs birinci səhv açıram, yəni ki, üzrü sənə. Gözləyəm. Bunu da aç. Dadına baxıram. Ramon yemi yoxsa... Buna batır da. Batırım da, nəsə olsun. Və indi dadına baxırıq. Davay, gəl birinci qarranı götürə dadına baxaq. Yo, bacarım, hə, yox, başına gəldi. Birinci səhvədə çubuq götürə dadına. Sizə ki, xiyardır bu. Demişlər, ət olur. Pomidor. Gəl baxaq, bu dadın necədir. Yəni, çox qəşək. Çox qəşək, super. Həqiqətən, mən bu dadlı da. Çox qəşək. Səbəs dadlı. Yox, xoşuma gəldi. Xiyar da. Yəni ki, buna 5 qiymətin verirəm. Yəni, 5 qiymətdən 5 verirəm. Həladır. Sonra nəyə baxaq, ikinci? İkinci? Nəyə baxaq? Deyə bu nə baxdı? Qadiyyəsində. Siz yəni, bir də xoşuma gəlməyəm. Bu nə yaxşıdır, dedin? Nə yaxşıdır, dedin? Dostlar, həqiqətən çox tatlı çıxdı qara, bilməm tə. Bəlkə də azam ona görə. Amma çox süqlərdir. Və dostlar, Instagram səhifəmizə girib abunə ola bilər. CFSMB Instagram səhifəsində. Sushi yenə baxın, nə sən zəni, nə sushi götürəm, deyə. Amma belə əsəbləşirəm, bu nədir, hə? Gözlə bilən baxıq, bunun dağını. Bu nədir, bunun içindəki... Xama yox şiir. Gəl, bunu da açıq. Camısını açıq, dadına baxaq, hamısın. Deyir. Bunun kim içindəki kəbalıdır, mən deyirəm də. Deyə siz yox. Hələ kəbalıdır. İçində uşaq var, kəbalıdır. Allah haqqı, dostlar. Baxın, kəbalıdır bu. Nə də olsun kəbalıdır, nəysə. Dostlar, bundan yeməyəcəm. Dədə baba yəni ki, çox qəşə edəm. Şeylə, əlimizlə yiyəcəm, məlimlə yiyəm. Özüm əsəb eşlik, bəna qədər. Deyəm, üçün etən də bu. Gəl vasabidən, gəl batırın da vasabidən, ə bax. Ya, normaldir, xoşuma gəldi. Yəni, fikirləşməzdim ki, həqiqətən suşu verdim. Ayaa! Yadad oldu. Tatlı da suşu, özümün. Su dostlar, indən belə gecə günü suşu. Suşu. Həqiqətən çox tatlı da. Xoşuma gəldi. Halaldır, Allah qazirə bilər bizim işlər, həqiqətən də. 5. Bunun içindəki yəqin ki, bilirsiniz nədir? Krapı və paviçki deyirlər, yəni, star üçün salata vuru var. Bərt arçalı. Sizə bilmirəm, vuru var ya, yox. Amma bizdə vururuz var, o bax, indi bilmirəm. Gəlin bunu da dadına baxın, wasabi dadına baxdınız. Wasabi çox azdır, sən baxdın. Mən baxdımışam. İndi keçirik dostlar, növbəti çeşidimizə, necə deyim. Yəni bu düyülüdür, baxın. Düyü, ikra, bir də ki ortasında deyəsən ət var. Hə, balıq ətdir, yoxsa nədir o? Krab və palıçki. Krab və palıçki, nəsə, belə bir şey. Stalik nə qatır bu? Gəlin dadına baxaq.
Götürəcəm. Qırmızı nitro deyil, başıma gəlmə qırmızı. İyisi də pisdir. İyisi bunun dərmanı iyisi. Dərmanı iyisi gəli, Allah. Qara yaxşılandı, mən qaraya batırım. Məncə bu yaxşı olur, çünki krablar parçıqı həqiqətən dadlı olur. Çubuqları tutamır, kişinin oğlu göşəyi yiyir, bəndədir. Çörəsi heç nə yiyəmirəm, amma bu yəni xoşum gəldəkdir. Çörəsi. Orada zavad çörək bək gətirəm, hə? Göz gətirərəm. Çörəsi heç nə yiyəmirəm, Allah haqqı. Normal. Normal. Dadlıdır, amma çox duzdur, deyə dostlar. Buna 4 qiyməti verərəm, neçə qiymət verirsən? Buna 3. Mən 4 verirəm, çox duzdur dostlar. Götürə bilməmişəm yəni. Amma dadlı dəqiqətən də. Dostlar, mən belə yiyəmirəm açıqlayın. Yəni, bilirəm ki, güləsiniz, yəni rəhdə də bildirəsiniz. Bizdə çörəksiz heç nə getmir. Adi düğünün də çörəni yiyirəm. Düzdür. Gəlin, zavod çörəyi getirin. Məncə də çörək lazımdır. Gəlirəm, gözlə. Bir dən wasabinin dadına baxın. Acıdır. Acı olmaz. Çox acıdır. Həqiqdirsən. Bunu deyirlər ki, bizdə yəni, əsl wasabi deyil bu. Nə? Qarikitsə. Qarikitsə dadını verir. Baba ki, bu təndir. Ha, təndir çörəyimiz gəldi bugünkü. Gələ, dədə baba ilə Naxçıvan. Naxçıvan istəyir bravo. Çörəyəsi inşallah. Biz beşli dostlar, dünyada birinci səfərdir ki, birinci insan aşı, yəni suşini çörəyələ yeyirik. Düzdür, kətdə böyüməmişdir, kətdə olmamışdır. Nə yedin sən? Sarı yedin? Yox, mən yemədim. Gəlin dostlar, keçək növbəti çeşidimizə, sarı rəngdə. Onu dedilər, bu pişmişdir. Bilmirəm, həqiqətən pişmişdi yoxsa yox. Amma bunu ən axırda. Gəlinci qırmızı. Dava götürüm. Sarı rəngdə. Dostlar, bunun ortasında xiyar var. Bir də sarı ikradı deyəsən, hə? Baxın diqqətlə, yaxınlaşdır. Qırmızı ikradı yəni ki, sarı rəngdə ikran. Düyüdür. Bir də gavalı üstünü, yenə gavalı. Bir də şimdən içim bilmirəm, hələ başım çıxmır. Bir də balıq ətidir. Bu gavalı deyil, onun izi gəlir. Mən zaman sürəmirəm. Eyni təmdir. Nəysə. Bir də dostlar, çox sağ olun ki, bu video izləyirsiniz, yəni. Polygon izləyirsiniz də. Bir də like qoysanız, bizi sevindirərsiniz. Üstə klyonka çıxdı ki. Tamam, hadi ye. Ay! Abi, çox az olacaq, ya. Hı? Bu çox duzlu da. Bu çox tatlı da. Əla dostlar. Gəl dodağımızın. Xoşma gəlmədi. Nəzər nəzər. Bu basar deyil, bu vahabidir. Biz öldürmək istəyir. Yox, həqiqətən tatlı da, amma çox duzlu da. Çox əladır, həqiqətən suşun Allahın da olsa, birinci səfər deyirəm. Açıq deyim, bir dəfə bundan yemişdim restoranda, toyda. Tanışın toyu vardı, yaxın qonumda. Yemişdim, amma çox da xoşuma gəlməmiş, heç yemədim. Həqiqət, ən da baxdım, soyuyum. Hancı bu qara, məncidirəm. Dostu, gələn belə eləyindir. Dostu, 10 fərdə deyir. Mən bahalı olaraq. Mənə bax. Bu başqadır, bu başqadır. Necə yəm başqadır? Sən birinci hansı ne, mən bundan yemişəm. Bak bunun içində, arasından da xiyar. Sən bundan yemişsən, hə? Yox, mən obisini yedim, xiyar. Hə, bu başqadır, bunun içində ət var. Çabı dağına baxın da. Ət var dostlar bunun içində, heç bunu yeməmişəm. Gə, vasa bilim, mən batırım. Hala. Sən niyə, sən vasa bilim içində çim izdirdin apa. Mən də ətli götürüm, hə, götürsən. Aa, bunda da başqa da, hə? Həqiqət. Dostlar, bunun bir dənə bir şey pisdir ki, üstü klyonkan kimi, onun xoşum gəlmir. Bu nədir? Operatorımız alışı deyə özüm verim, Hüseyin. İndi onu çəkəldi, ha? Bu gözlər çıxdı. Lan. Çörəyini yemirsən ki? Mən çörəyini yemirsən. Yem yaşın çörəyini. Çörəyini dapda olur, ha? Bu yalan deyəm. Allah'ın olsun dostlar, o deyirlər, he? Suşin çörəksiz yerlər. Bir dənə proba eləyinə gətdim. Çörəyini daha yaxışdır. Özü təndir çörəyini. Buradan da... Təndir çörəni üzərindən xalaya salam deyir, bilmiyəm təkindir. Nəysə, nə çox sağ olsun, həqiqətən datdalım təndir çörəyini. Nəyə? Biz biz ağzımı yaxalım sonra. Nəsə, biraz şey ol deyə, çox balıq yedik. Amma həqiqətən doyumlu da, zərafaç doyumlu Allah. Mən acından ölürdüm. 3 dənə yemişəm, 4 dənə yemişəm, doydum demiyorlar. Özdə səhərdən hiç yemək yemir, bax dostu ciddiyəm. Dünən gecədəndi ki, gözləyirəm suşan səhifəsindən suşu gəlsin, yiyək. Və bu günlə gəldi nəhayət. Gələ bildim gəlməyəcək, amma çox sağ olsun ki, bizi qırmadı, göndərdilər. Və nini? İndi bunu da atıb. Davam götür. Birinizi mən götürüm. Bu nəsə?
Başım gəlmir, nəsə olacaq elə. Məsələn, Nitoşa yaxşı deyə bilərsən mən. Daha götür. Balazlar qabaq. Yox, bu nəsə bu un düşdü. Hələ yaxşı. Bundan bari nuggets qoxuyar. Bundan həqiqətən nuggets qoxuyar. Yəni nuggets bir istəyir. Kripa, bəbə. Çoxdan görsəm, çoxdan belə yemək lazımdır, yaxşıdır. Hərəsində biləz batıracaq. Gözləmə, bir dənə Vahabin bir dənə çimizdim. Dostlar, bilirəm ki, bu videoya baxıb arzısınız. Wasabi hiç xoşuma gəlmədi. Məsələn mi? Wasabi, yox, mən qırmızıdan gidiyiz. Qırmızı nitodur, gel biz batıramın nitodur. Batırmırsan abi, onun üstünə qoyursun. Hayır, o nitodur, Allah haqqı, o ucu tutdum sehbətə. Türet işlədiyiz. Türet işlədiyiz. Kola göstərsin, göstər. Necədir mi? Ya bu xoşuma gəlmədi. Buna dostlar bir. Bir qiyməti verərəm. Bu nitrodur. Sən xoşuma gəldi. Mən hamısı xoşuna gəldim. Sən sizə aşı yaxşı edin olacaq. Yo, həqiqətən dostlar. Mən necə ki, ən datdı budur, budur. Budur, bir də... Nəsə, hamısı da datdıdır boşu. Amma bu biraz nitrodur, bu xoşuma gəldi. Xoşuma gəldi be. Hə? Pistadır, hə? Yo, çox pis, onunca yarısı yedim dostlar. Bu nəsə nitrodur. Dəmin mənə var. Ürəyəm bulandı mı yedim, valla. Mayonez zatı var tərkibində. İçində deyəsən, bu mayonezli, undu biraz. Un deyir, nəsə... Nar şarabdır içində. Bir de nar şarabdır. Valla, bu ajın yoktu lan. Əsəsi yeyir özdə. Bu tamı getirdim, çörəyi yapalım. Bu nədir? Bunu qoxusuna baxaq. Ay, sənə fəsələ alışdır, bəyəsələm. Nito da, hə? Ən yaxşısı Allah haqq şeydir. Allah ver, bəyə basa bildir, basa bildir. Baxa bildir. Dostlar, bu əqiqətən super bir şeydir, Allahın da olsun, ya. Bunu mən burnumu yandırdaq. Mən yiyəndə bu burnumu yandırdım. Gəlin, belə eləyək də, hə? Bir dənəsini də yiyin bununla. Mən yeməyəcəm, smajı yerim doyur. Biləsin, yiyin, sağlamaşa. Həqiqətdə doyurum, mən fikirləşməzdim yəni. 3-4-dən bir şey yiyin, doyum. Mən eşitmişdim, deyək görə 10 dənə yiyirsən, maksimum doyursan arası. Ağır yiyin. 3-4 dənə yiyin ki, mənə doyum. Həqiqətdən ağır yiyin. Boşum dostlar, yəni baxın suşilərə. Belə bir çeşitli suşi yedik və dadına baxdıq. Mənə gəlir ki, ən datçısı bu çıxdı. Bir də ki, xiyarlı, ən datçısı xiyarlı idi, həqiqətdən. Əgər bu videonu bəyəndirsə, like qoyun, bir kanalımıza abunə olmağı unutmayın. Bir də ki, dostlar, Zevs MMA səhifəsində girib abunə ola bilərsiniz. Bir də ki, Sushi Az səhifəsində girib abunə olun. Həqiqətən Sushi Express-ə çox təşəkkürlərimizi bildiririk. Necə bu sağ ol deyil, da best band olun. Çox sağ olun, Sushi Express. Çox dastil, mən çox rəyək, hamısı çox xoşuma gəldi. Boş yəni. Öpürəm hamınızı, çox sağ olun ki, bizi izləyirsiniz. Tez bir zamanda belə bir tez qalxdıq, hamımız sizin sayənizdə görə. Və bu məncə başlanğızdır ki. İndən belə inşallah başqa şeylərdə dadına baxacaq. Nəysə, biraz pis çıxdı. Nəysə, əgər videonu bəyəndinizsə kanalımıza abunə olub və bu videonun altına like qoyub, bizi izləməyi unutmayın. Boşum, öpürəm hamınızı, çox sağ olun, inşallah görüşək. Sağ olun. Sağ olun. Yes, I sink. Finally, someplace I found peace in the dark of night.